Salam əziz izləyicilər, Türkiyənin yeni drone helikopteri. Türkiyənin Alpin şirkətləri tərəfindən Titra helikopteri. Titra bir neçə ölkələr tərəfindən fuarda, yəni bəyənilib və hal-hazırda Malezyaya da satılmağa doğru gedir və Türkiyənin öz savunma sənayesindən Müdafiə Naziri tərəfindən çox maraqla qarşılanıb. 100 kilograma qədər yük daşıya bilir və 8-9 saat göydə qalır. 640 metrə qədər hündürlüyə qalxır və sürəti maksimal 120 km saat. 840 km qədər, yəni məsafədə radiusda uça bilir. Bu drone helikopterin böyük helikopterlərdən fərqi odur ki, digər vertolyotların əskərlərin yanına getməyi çox səslidir və çox bahalıdır. Yəni vertolyotun qiymətinə baxanda bu drone helikopter çox ucuz məsrəfə gəlir, həm də az bir səslədir. Radarlara görsənməyi də yəni çox azdır. 200 kilograma qədər yük daşıya bilər. Lazımı olanda isə 2 əskər hərəsi 100 kiloya qədər tutumunda təxmini, yəni o yerdən döyüş yer bölgəsindən qaldırıb apara bilər. Əskərlərə lazımı döyüş bölgəsinə yük gətirib daşımaqdan başqa və gözətçi rolunda oynayır. Yuxarıdan yəni 8-9 saat müşahidə edə bilir, kontrol verə bilir. Digər mühümmat raketlərlə də yəni təchizat oluna bilir. Belə Alpin şirkətinin digər məhsulları da var. Ən maraqlısı helikopterdir. Belə əziz izləyicilər, kanalımızda qalın, sağlıqla qalın.